1992-ci ilin bugünü. Laçınlıları Laçınsız qoyan həmin günün xatirəsi Vətən müharibəsindən sonra öz anlamını tamamilə dəyişdi. Əməkdaşlarımız rayon işğal edildikdən sonra Sumqayıt şəhərində məskunlaşmaq məcburiyyətində qalan Hümmətovlar ailəsinin qonağı olub, yaxın gələcəkdə isə onlar öz ata-baba yurdlarına qayıdacaq. Bu ailənin təəssüratlarını öyrəniblər, izləyək. Laçın rayonunun Güləbürt kəndi vətən müharibəsinin strateji məntəqələrindən biri kimi tanınır. Həkəri çayı sahilində yerləşən kənd öz gözəlliyi, səfalı təbiəti ilə seçilir. Elə qonağı olduğumuz Hümmətovlar ailəsi də bu kənddəndir. 29 il ata-baba yurdundan ayrı düşən bu insanlar erməni terrorunu rayonun hər qarış torpağında görmək olar deyirlər. Demək olar ki, qalmayıb. Laçın rayonunda elə bir gözəllik qalmayıb ki, dəyirsən ki, bu Laçındır. Mən görmürəm o gözəlliyi Laçında. İndi torpaq alınandan sonra o torpaq da sevinir. Elə bir təbiət də duyur ki, bu torpağın sahibi gəlir. Mən Laçında görməmişdim ki, neçənci ildəsə mart ayında, aprel ayında nədir, bizim yuxarı Minkətdə, Şamkətdə ağaç gəlir. İndi gördüm ki, təbiət də sevinir ki, Azərbaycan torpağın sahibi gəlir. Ümid sonda ölür. Həmişə biz ümidli olmuşuq ki, torpaqlarımız geri alınacaqdır. Nə baxsa alınacaqdır. Amma müharibə başlayanda hər birimiz o hadisələri göz yaşı ilə, əslində sevinç göz yaşı ilə qarşılayırdıq. Və bilirdik ki, hər gün ordumuz Ali Başkomandan başda olmağına bir adım da irəli gedir. Və bu müharibə tək Azərbaycanın öz qürurunu özünə qaytarmadı. Bu müharibə 21-ci əsrdə bir tarix yazdı. Dünya hərb tarixində yeni bir imza atdı. Azərbaycan ordusu, Ali Başkomandan və Azərbaycan xalqı. 1992-ci ildə Güləbürt kəndinin müdafiəsi uğrunda gərgin döyüşlərdə ailənin başçısı Rizvan Hümbətov da iştirak edir. Vətənini, torpağını öz canından çox sevən Hümbətov ailəsinə torpağı ermənilərə asanlıqla verməyəcəm. Elə öz kəndimdə şəhid olacam deyir. 2 aylıq mühasirədə qalan Rizvan Hümbətov qəhrəmancasına şəhid olur. Oğlu Təyyar Hümbətov deyir ki, vətən müharibəsində atasının da qisası alındı. Həqiqətən böyük bir qürur verici hisslər idi. Ya o anı, yəni heç nəyə dəyişmək olmaz. Mümkün deyil ki, həmin anları dəyişmək olmaz. Sadəcə hər dəfə mən şəhidlər xiyabanına gələndə, buranı atamın qəbri ziyarətində və digər şəhidləri ziyarətində içimizdə bir sıxıntı var idi. Nəyəsə bu özümüzə borclu hiss idi. Sadəcə o borc indi yoxdur. Artıq üstümüzdən silinib. May ayının 18-i Laçının işğal günü qeyd olunur. Artıq o tarix yoxdur. Laçından torpaq gətirdim. Töytüm Rizvan qəbrinin üstünə. Mart ayında dedim, qoy ruhu şad olsun ki, bizim torpağımız alınıb. Bizim, mən Laçından torpaq gətirdim, töytüm burada qəbir üstəki qoyun ruhu şad olsun, bizim torpaqlarımız alınıb. İndi gələndə rahat gəldim. Deyirim, mən istədiyim vaxt Laçına gedə bilərəm. İndi Laçın özünün həqiqi sahiblərindədir. Hümbətovlar da yaxın gələcəkdə öz evlərinə dönəcək. Yenidən Laçında, Güləbürtdə həyat öz axarına düşəcək. Hümbətovlara da sadəcə yenidən qurma işlərini gözləmək qalır.